can çıxıncaq səslərəm canım sənə qurban. Siz deyin peyğəmbərə ruhu rəvan kimdir? Doxtarı peyğəmbərə avramı can kimdir? Bərgə şəmşiri səmalda balcalan xorşididen heybətindən titriyərdi düşmənən kimdir? Bir gülüstan gül əkib İslam adı ilan Müstəfa, bu müəttər gülüstanə bağıban kimdir? Ey Qədirin səhnəsində Heydərə bəxtəndiyəm Müstəfa səsləndi Şahı İnsucan kimdir? Siz o ad xoşum gəlir lan. Siz baş əndirdiniz bota. Siz baş əndirdiniz bota. Rəbbim dediniz cansız daşa. Siz baş əndirdiniz bota. Rəbbim dediniz cansız daşa. Mını bətərdi ha bir də oxuyam. Siz baş əndirdiniz bota. Rəbbim dediniz cansız daşa. Amma Hobel ola to mənati sındıran kimdir? Sanmayın, sanmayın tənha olub dini xudanın hafizi. Hamız əhli şeyirsiniz. Sanmayın tənha olub dini xudanın hafizi. Bu əzəl gündən olubdi ənbiyanın hafizi. Ey Əbu Bəkr dəni. Etdim müxatəb mən səni. Aram oxuyam al. Ey Əbu Bəkr dəni. Etdim müxatəb mən səni. Ey nüvət çox gendi vallah müftilik pirahəni. Bax evına. Neyib hübbe riyasət sizləri ilə bilmürəm. İncidibsiz, incidibsiz. Ey cəmal ət zülcəlavlu zülməni. Şeyh Müslümuna bax. Hətta məni iblisi tutduz. Bilmədüz ey əşqiya. Kəbə əstarindən əfzəldi əlinin daməni. Bax, çəşm. Aram oxuyam şeiri yalasan. Dağmənə iblisi tutduz. Bilmədüz ey əşqiya. Kəbə əstavrindən əfzəldi. Əlinin dağməni. Buna bax. Siz Əbu Bəkrə deyin. Əhsən əmirə. Mərhəbə. Kontur salmayı ki deyin da. Siz Əbu Bəkrə deyin. Əhsən əmirə. Mərhəbə. Mürtəzə Xeybərdə aldı zat-ı həqdən əhsəni. Bax, bax, bax. Canınıza sinsə görün nə eləyirsiniz da? Zülfiqarə! Əli Nüvəxanlar, Toyçan, Seyyid, yoldaşlarımız görün siz nə cür hal verirsiniz? Zülfiqarə Heydərə mədiyunidir dini nəbi. Tiğinə tövmə olub çox qəhrəmanlar gərdəni. Daşlara təsir edər zəhra sözü. Əşrarə yox, xaltınızda saxlayın. Ey qasıbar bu nüçdəni, qoltuğuzda saxlasız. Qur'an-ı kəl söz məhşərə, cənnətə qoymaz gədən vallah əlinin düşməni.